Ukrayna qoşunları Sumi şəhərində, həmçinin Kiyev və Xerson vilayətlərində əks hücum əməliyyatlarına başlayıb. Bunu Ukrayna Prezidenti Ofisi rəhbərinin müşaviri Aleksey Arestoviç martın 27-sində Rusiyanın hücumu ilə bağlı yaranmış vəziyyətlə əlaqədar keçirdiyi brifingdə deyib. İndi düşmənin iki əsas tapşırığı var. Qoşunlarımızı Birləşmiş Qüvvələr əməliyyat zonasında mühasirəyə almaq, Mariupolun blokadasını başa çatdırmaq və Xersonda müdafiəsini qoruyub saxlamaq. Əgər düşmənin cənubda müdafiə qabiliyyəti aşağı düşsə, onun Mariupol ətrafında vəziyyəti daha da pisləşəcək deyə o bildirib. Eyni zamanda Arestoviç növbəti iki həftənin qeyri-bərabər olacağı barədə də xəbərdarlıq edib. Bəzi mövqelərdə qalib gəlməyimiz və əks hücum barədə məlumatlar olacaq. İkincisi, cəbhənin bəzi istiqamətlərində, xüsusən şərqdə, vəziyyətin çətin olması barədə xəbərlər veriləcək və bunun üçün emosional, təşkilati və şüurlu şəkildə hazırlanmaq lazımdır. Daha əvvəl bildirilib ki, Ukraynanın müdafiə qüvvələri İzyum şəhəri yaxınlığında Rusiya təyyarəsini vurub və Xarkov yaxınlığında bəzi istiqamətlərdə əks hücuma keçib. Bu barədə Xarkov Regional Hərbi Administrasiyasının sədri Oleq Sinequbov Telegram kanalında məlumat yayıb.